Əziz izləyicilərim, mən Fiya sizlər salamlayıram. Bugün mən sizə sivir sağlamlığı məhsulu olan bədən balzamı Uyan Namonu təqdim etmək istəyirəm. Bu cürə tubik şəklindədir. Baxın, bağlıdır ağzı. Və mən sizə bu məhsulun, özüm istifadə etdiyim məhsulu göstərirəm. Artıq bitmək üzrədir. Yəni, baxın, boşalıb da bitmək üzrədir. Və məhsulun rəngini sizə göstərmək istəyirəm. İçərisində çox azdır. Mən tez istifadə etdiyim üçün məhsul azalıbdır. Demək olar, çıxmaq istəmir. Ona görə yenisini almışam. Aha, axıcı gəldi. Bəli, bunu əlbəttə ki, dərimizin ağrıyan hissəsinə çəkirik. Yüngül, bu qədər qalınlıqda ehtiyac yoxdur. Yüngül formada mənim demək olar ki, bu biləyim elə ağrıyırdı. Əl işləri ilə çox məşğul olduğum üçün biləklərim ağrıyır. Xüsusilə də qış baxlarımda əlbəttə bu biləyimi çəkdiyim daha yaxşı olardı. Əsas bizim çəkmək qaydasını göstərdim. Yüngül çəkirik, yumağa ehtiyac yoxdur. Lakin qeyd etdim ki, təmizləyəm. Və bunlar nə üçün xeyirlidir, nəyə xeyirlidir? Biz onu qeyd edək. Xüsusilə məni kimi oturaq vəziyyətdə işləyən insanlara daha xeyirdir. Çünki çox oturub işlədiyimiz zaman kürək, ayaq və yaxud bel nahiyələrində ağrılar olur və bizi incidir. Həmin zaman bu o ağrıları götürür. İçərisində olan faydalı elementlər bədəndə olan ağrıları götürür. Mentol içərisində olduğuna görə bədəndə olan ağrıları götürür, yüngülləşdirir, narahatçılığı aradan qaldıraraq rahatlıq bəxş edir. Və eləcə də soyuq dəymənin qarşısını alır və bəzi yıxılmalar zamanı, yəni ağır xəsarətlərdən söhbət getmir, yüngül xəsarətlər zamanı ilk yardım olaraq kompres qoya bilərsiniz. Həftədə, 2 həftədən artıq istifadə etmək, davamiyyətli istifadə etmək olar hər gün. Lakin 2 həftədən artıq istifadə etmək məsləhət bilinmir. Yəni, ara vermək lazımdır. 2 həftə davamiyyətli istifadə edirsinizsə, bir neçə gün ara vermək lazımdır. Gündə 2-3 dəfə istifadə etmək olar. 20 dəqiqə ərzində ağrıları aradan qaldırır. Bu məhsul barədə əlavə suallarınız olsa, buyurub, videonun altında rəy bölməsində yaza bilərsiniz. Öz təcrübələrinizi, fikirlərinizi, arzularınızı, istəklərinizi bizimlə bölüşə bilərsiniz. Və əlbəttə ki, sifariş gün ekranda qeyd olunmuş nömrə ilə əlaqə saxlaya bilərsiniz. Nömrəyə zəng edə və yaxud WhatsApp-ına yaza bilərsiniz. Buyurun, sağlam olun, Allah'a emanet olun.